إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم والصلاة والسلام على رسول الله نبينا محمد وعلى آله وصحبه أجمعين أما بعد رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي Amma bax, bugünkü dərsimiz inşallah Lə ilahə illallah kəlməsinin şərtləri haqqında olacaq. Demək, müasir sələf alimlərindən Şeyx Ubeyd Əl-Cəbiri adlı bir alimlərdəndir, Mədinə alimlərindəndir və Beynəlxalq İslam Universitetinin keçmiş müəllimlərindəndir, yəni hal-hazırda təqaüddədir və o Şeyx Məhəmməd İbn Əbdülvahabın Lə ilahə illallah kəlməsinin şərtləri haqqında müxtəsər yazdığı, yəni bir səhifədə yazdığı bir mətni şərh etmişdir. Və biz də inşallah həmin o kitabçanı, xırda kitabçanın inşallah şərhinə nəzər salacaq. Və kitabı seçməkdən yəni səbəb şeyxin bu Lə ilahə illallah kəlməsinin şərtləri haqqında həm belə qısa, həm də ətraflı, yəni qısa bir cümlələrlə ətraflı məna verdiyinə görə bu kitabı seçmişik və kitabın adı Təysirül ilə Büşərxi ədillət şurut lə iləhə illallah. Yəni, lə iləhə illallahın şərtlərinin şərhi üçün Allahın əsaslaşdırdığı bir kitabça. Və müəllif deyir ki, yəni məqsədi o həmin o mətni şərh eləməkdir. Və həmçinin şərhində, yəni kəlmə-i şəhadətin, yəni lə-ilə-hələ kəlməsinin şərhlərini izah edərkən müəllif buyurur ki, mən işlədilən ayələri həm izah vermək, həm də hansı surənin hansı ayəsi olduğunu çatdırmaqdır. Çünki bəzən biz ayələri oxuyuruq, amma bilmirik bu hansı surədəndir və hansı ayədir. Həm onları çatdırmaqdır, həmçinin kəlmə-i şəhadətin şərtləri haqqında deyilən sözləri, yəni alimlərin sözlərini qeyd etməkdir. Yəni, nə mənada? Çünki bilirik ki, Şeyx Məhəmməd Əbdülvahabı bəziləri ittiham edirlər. Onun böhtanını aratırlar ki, özündən bu kəlmə haqqında, yəni lə ilahə kəlməsi haqqında özündən təfsirlər verib, açıqlamalar verib və s. Amma bunlar hamısı təbii ki, böhtandır. Şeyx də bu böhtanları isbat eləmək üçün o, məsələn, gətirir, statlar gətirir İmam Əhməddən, İmam Malikdən və ya Sufyan Sovridən, Vahb ibn Münəbbih və s. sələflərdən, hansı ki, onlar yaşayıblar hicrətin 1-ci, 2-ci, 3-cü əsrlərində. Yəni, bu nəyi göstərir? Bu, onu göstərir ki, Şeyx Məhəmməd ibn Əbdülvahab özündən heç bir şey gətirməyib. Onun dediklərinin hamısı ondan əvvəl, yəni Peyğəmbər s.ə.v-dən sonra gələn sələflərin dedikləri, eyni ilə dedikləri bir sözlərdir. Keçək inşallah Lə ilahə illallah kəlməsinin şərtlərindən birinci şərtə. Lə ilahə illallah kəlməsinin dediyi neçə şərti var? Lə ilahə illallah kəlməsinin 7 şərti var. Şərtləri əzbər bilən var. Yəni 7 şərti bilən var. Ardıcıl olması da olar. Elm. Aha. Birinci elm. Aha. Bilmək, sonra yəqinlik. Bəli, ikinci yəqinlik. Yəqin olmaq. Üçüncü əməl etmək. İxlas. Yox, üçüncü aha. İxlas. İxlaslı olmaq. Aha. Və sevmək. Aha. Ondan qabaq var. Sadiq olmaq. Aha, sadiq olmaq. Aha. İtaət. Sevmək. Aha. Sonra itaət etmək və qəbul etmək. Bəli. Yəni 7 şərt Lə ilahə illallah kəlməsinin şərtləri bunlardır və biz birinci şərti götürəcəyik. Lə ilahə illallah kəlməsinin birinci şərti elmdir. Birinci şərti elmdir və Məhəmməd ibn Əbdülvahab rahimehullah deyir ki, şurutu lə ilahə illallah Lə ilahə illallah kəlməsinin şərtləri. Şərt nə deməkdir? Şərt sözü deyəndə nə nəzərdə tutulur? Şərt sözü odur ki, hər bir mükəlləf, yəni hər bir həddi buluğa çatmış hər bir müsəlman bilməlidir ki, yəni bilməli və əməl etməlidir. Hətta o qayəsinə yetişmək üçün, yəni şərt budur. Ki, sən şərt odur ki, sən onu biləsən və ona əməl edəsən. Məsələn, namaz. Namazın şərti nədir? Ən böyük şərti namazın
biri dəstəmazdır. Sən dəstəmazı bilməlisən və ona əməl eləməlisən ki, ondan sonra namaza yetişəsən. Həmçində lə ilahə illallah kəlməsi də belədir. Yəni, lə ilahə illallah kəlməsinin şərtləri var, müəyyən şərtləri. O şərtləri insan bilməlidir, ona əməl etməlidir ki, həqiqətən də qarşıda gələcək o ayələrdə və hədislərdə deyilən lə ilahə illallah kəlməsini deyən bəndələrdən hesab olunsun. Və bu, həmin o şərtlər, o şərt deyəndə bu bizim üçün də şərtdir. Ki, bizim üçün də şərtdir ki, biz o öyrəndiklərimizi, bildiklərimizi nə etməliyik? Başqa bilməyən insanlara, başqa cahil insanlara o hökmləri, o əhkamları onların özlərinə uyğun tərzdə çatdırmaq. Bu da bizim qarşımızda şərtdir. Bu da bizim qarşımızda şərtdir. Yəni, şərt sözünün mənası bu deməkdir. Ona biz ləyləxlər kəlməsinin şərtləri deyəndə, yəni bu şərtlər olmalıdır ki, sənin o dediyin kəlmə tam anlamı ilə düzgün ifadə olunsun. Demək, birinci şərti elmdir. Elm haqqında Allah təala buyurur ki, fəaləm ənəhu lə iləhə illallah. Ləyləxlərin elm haqqında deyiləndir, birinci bu ayə gəlir həmşə. Bu, Muhammed surası 19-cu ayədir. Allah təala buyurur ki, bil ki, Lə iləhə ənəhu, lə iləhə illallah. Allahdan başqa ibadətə layiq heç bir məbud yoxdur. Yəni, heç bir haqq məbud yoxdur. Yəni, sən bunu bil. Birinci, bilməlisən. Həmçinin başqa ayədə Allah təala buyurur ki, İllə mən şəhidə bil haqqı və hum yələmun. Yalnız haqqa şəhadət verənlərdən başqa hansılar? O şəxslər ki, bilirlər. Yəni, haqqı şəhadət verir və bilir nəyə şəhadət verir. Yəni, o haqqa ki, şəhadət verir. Yəni, lə iləhə illallah deyir. Lə iləhə kəlməsi nədir? Haqdır. Aydındır. Və hum yələmun. Yəni, onlar bilərəkdən şəhadət verərlər. Yəni, bilərlər ki, lə iləhə illallah nə deməkdir. Bu, Zuxruf surəsi 86-cı ayədir. Həmçinin alimlər bu vahum yalimun, yəni onlar bilərlər kəlməsi haqqında həmin o ayədəki söz haqqında buyururlar ki, ey bi qulubihim, yəni qəlbləri ilə bilərlər dilləri nə deyir, nə deyirlər. Yəni dillər dediklərini qəlbləri ilə bilərlər. Yəni qəlblərində bilərlər ki, mən deyirəm lə iləhə illallah, yəni mən Allah subhanahu taalanın təkliyini, vahidliyini və onun bütün elə bir tələb elədiyi bütün mənaları, yəni ibadətdə, itaətdə və s. və s. təkliyini qəbul edirəm. Yəni, dili ilə deyirsə, onu da qəlbi ilə təsdiq etməyə, yəni, qəlbində bilməlidir. Hədislərdə isə Peyğəmbər s.ə.v-lə gələn rəvayətlərdə Osman ibn Affan radiyallahu anhu deyir ki, Peyğəmbər s.ə.v buyurub ki, Mən mətə və huvə yə'ləmu ənəhu lə iləhə illallah daxil əl-cənnə. Kim Allahdan başqa ibadətə layiq haqq məbudun olmadığını bilərəkdən bilib, yəni bilib, etiraf edib, qəbul edib, bilib, ölərsə cənnətə daxil olar. Yəni Peyğəmbər (s.ə.s.) burada nə deyir? Mən yələm, və hu yələm. Yəni o bilərsə, yəni bilərsə ki, lə iləhə illallah kəlməsi anlayarsa, o cənnətə daxil olar. Bu, Müslimin və Əhmədin rəvayətidir və təbii ki, səhiddir. Yəni, Müslim gəlibsə, səhiddir. Və lə iləhə illallah kəlməsinin mənasını bilmək, yəni onun haqqında elm olmaq, orada iki hissə var. İki hissə var. Həm inkar hissəsi var, həm isbat hissəsi var. İnsan o kəlmənin həm isbat tərəfini, həm də inkar tərəfini bilməlidir. Hər iki tərəfini bilməlidir. İnkar tərəfi odur ki, Allah subhanahu taala-dan başqa ibadət olunan bütün nə varsa hamısını inkar eləyəsən. Yəni, lə iləhə, yoxdur ilah. Bu nədir? İnkardır. Allah subhanahu taala-dan başqa bütün nə məxluqat varsa, nə ibadət olunursa, bütün hamısını inkar edirik. İllallah kəlməsi isə, yəni ikinci hissəsi isə bu isbatdır. Yəni, biz isbat edirik ki, birinci inkar elədik bütün hamısını. Sonra kimi isbat edirik? İspat edirik ki, ibadətə layiq olan tək kimdir? Allahu Subhanahu və Taaladır. Allah Subhanahu Taalanın mülkündə, yaradılışında, işləri idarə etməyində heç bir şəriki yoxdur. Elədir yoxsa yox?
Yəni Allah Subhanahu şəriki var idarə etmədə və ya mülkündə. Yoxdur şəriki. Eləcə də ibadətdə şəriki yoxdur. Necə ki Allah Subhanahu taala Rəbb olaraq tək desə, tək onu qəbul ediriksə, onun ibadətdə də şəriki yoxdur. Və bu dediyimiz məna Allah Subhanahu taalanın bütün peyğəmbərlərini göndərdiyi bir mənadır. Yəni biz baxsaq yəni Quran-Kərimdə olan ayələrə bəzilərini qeyd edəcəyik və orada bütün peyğəmbərlərin eyni dəvətə səslədiyini, çağırdığını biz görərik. Məsələn, Ənbiya surəsi 25-ci ayədə Allah təala buyurur ki: "O mə ərsəlnə min qabləke min rasulin illə nuhi ilayhi ennehu la ilaha illə ənə fa'budun." Biz səndən öncə gələn bir peyğəmbər olmadı ki, biz ona məndən başqa ibadətə layiq heç bir məbud yoxdur deyib vəhy etməyək və mənə ibadət edin deyək. Yəni, bütün peyğəmbərlərin səslədiyi nə olub? La ilahe illallah kəlməsi və fa'buduni, yəni mənə ibadət edin deyə peyğəmbərlər çağırıblar və hər ümmətin də özünə görə ibadət formaları mövcud olub. Və həmçinin Nuh, Hud və Salih peyğəmbərlər öz qovmlərinə xitab edərək deyərdilər ki, Ya qovmi i'budullaha mə ləkum min ilahin qayru. Ey qövmüm, Allahı ibadət edin və sizin ondan başqa heç bir ilahınız yoxdur. Bu, Əraf 59, həmsinin Hud 50-61-ci ayələrdə gedən məzmurlardır. Və bu haqda həmsinin başqa baxmaq olar, məsələn, Nəhl surəsi 36-cı ayəyə Allah təala buyurur ki, Və ləqəd bəətnə fi kulli ümmətin rəsulən ən i'budullaha Vəcdənubuddağud. Biz hər bir ümmətə peyğəmbər göndərdik ki, Allaha ibadət edin, vəcdənubuddağud və tağuddan çəkinin. Tağud nədir? Tağud həddini aşan hər bir şeydir. Tağal sözündəndir. Tağal məu, yəni su aşıb daşırsa, ona ərəbcə deyilə tağal mə. Yəni su öz məcrasından çıxdı, aşdı, daşdı, sel oldu və s. İnsan da həmçinin, əgər insan öz həddini aşırsa, öz həddini aşırsa, yəni ona qoyulan cızığından kənara çıxırsa, artıq nədir? Artıq o həddini aşmış sayılır. Lakin tağut nə vaxt sayılır? Tağut o vaxt sayılır. Hər insan həddini aşan tağut sayılmır. Yəni, məsələn, içki içən həddini aşıb elədir, yoxsa yox? Yəni, Allah təala qoyub ki, içmə. Bu üçün həddini aşıb içir. Amma o tağutdurmu? Yox. Ona görə alimə deyir ki, tağut odur ki, həddini aşsın. Lüğəti mənanına uyğun gəlir həddən aşmaq. Amma şəriətin əlavə elədiyi məna var. Nədir o? O, ya ona dəvət eləmək, ya onunla təbliğ eləmək. Aydındır. O vaxtı, o zaman ya məcbur eləmək, o zaman artıq nə olur? O ucu keçir. Və ya razı qalmaq, əgər ibadət olunursa. Məsələn, deyək ki, bir məsələn, ağadır, deyək ki, mənə ibadət eləyir, məsələn. Və ya məsələn, kimsə bu, məsələn, bütpərəslərdə və s. daha çox olur. Məsələn, insandır, kəndin içində və ya bir qəsəbədə, hamı gəlir ona bir Allah kimi istahiş edirlər. Və ya başqa bir ağaca mı, daşa mı və s. ilə axır. Bunlar hamısı nədir? Bunlar hamısı həddini aşırıbsa, bunlar hamısı tağut mənasını daşıyır. Və təbii ki, bəzi bugünkü gündə, məsələn, bu məsələ haqqında çox şübhələr yayılır. Amma biz Əhlüsünnə və cəmaatın təfsirinə baxanda tağut kəlməsi bu deyilən mənalarda açıqlanır. Əhlüsünnə və cəmaat tağut kəlməsi bundan oyanlara təfsir eləməyiblər. Niyə görə? Çünki hər ondan oyana nə gedirsə, hamısının artıq hərəsinin öz hökmü var. Yəni, məsələn, əgər bir insan həddini aşırsa, onun həddini aşdığına görə tağut sözünə uyğun gəlirsə, ona tağut deməyiblər. Biz qarşıda bizdən gələcək inşallah dəlillər ki, Peyğəmbər s.ə.v-in şəfaəti var qiyamət günü asi müsəlmanlar üçün, yəni lə ilahə illə kəlməsinin dediyimiz şərtlərə uyğun deyibsə kimsə, amma ondan sonra həddini aşıbsa və ya hər hansı bir böyük günahlar eləyibsə, o İslam çərçivəsindən kənara çıxmır. Yəni ona görə bu ayədə deyilən vəcdənin bu tağut sözünü alimlər, bu müxtəsər biz dedik, amma bu anlamda alimlər onu izah edirlər. Bu Nəhl surəsi 36-cı ayədir. Həmçinin baxa bilərsiniz Zuxruf surəsi 26-28-ci ayələrə və orada Allah Subhanahu İbrahim peyğəmbər və qövmü haqqında danışır. Allah təala buyurur ki: "Və iz qala İbrahimu li əbīhi
və qavmihi, İbrahim öz atasına və qövmünə dedi ki, İnnəni bəraun mimmə təbudun. Mən sizin ibadət etdiklərinizdən uzaqam. Yəni, özünü o bütlərdən, o şəriklərdən uzaq tutdu. İlləlləzi fatanani fəinnəhu səyəhdin. Yalnız bir ibadət olunandan uzaq deyiləm. O kimdir? İlləlləzi fatanani. Yəni, məni yaradandan başqa. Yəni, bütün ilahlardan, ibadət olunanlardan özümü uzaq tuturam. Yalnız birindən başqa. O da məni yaradandır. Fəinnəhu səyəhdin. O mənə doğru yol göstərəcək. Və cəaləhə kəlimətən bəqiyyətən fi aqibihi. Və İbrahim bu kəlməni, yəni lə iləhə illəh kəlməsini öz nəslində qalan bir söz elədi. Yəni o sözü o qədər təbliğ elədi ki, insanların dilində qalsın. Ləalləhum yərciun. Bəlkə onlar haqqa dönüb qayıdarlar. Bilirsiniz ki, İbrahim Peyğəmbərin qövmü İbrahimi inkar edirdi. Hətta məşhur baş verən o hadisə görə bütlərin qırılması İbrahim əleyhissalamı oda atırlar. Amma İbrahim əleyhissəlam nə edir? İbrahim əleyhissəlam bütün bunlara baxmayaraq, odda Allah Subhanahu onu qurtardı. Ondan sonra yenə nə edir? Daim başladı Lə iləhə illəh kəlməsini təbliğ eləməyə. Niyə görə? Çünki hətta onlar qəbul eləməsələr belə, bir müddətdən sonra o kəlmə ki yaşayacaq, o kəlmə ilə insanlar nə olar? Ləalləhum yərciun. Yəni, bəlkə onlar haqqa qayıdarlar. Yəni, kəlimətən bəqiyyətən fi aqibi. Yəni, öz nəslində kəlimətən bəqiyyətən, yəni, yaşayan bir söz kimi saxladı. Demək, bu Zuxruf surası 26-28-ci ayələrdir. Həmçinin Allah Subhanahu taala Peyğəmbər sallallahu əleyhi və səlləmə xitab edərək buyurur ki: "Və qada rabbuka əllə təbudu illə iyyəh." Rəbbin əmr edib ki, ondan başqa heç kəsə ibadət olunmasın. Bu İsra surəsi 23-cü ayədir. Yəni Allah Subhanahu taalanın hökmüdür ki, ondan başqa heç kəsə ibadət olunmasın. Bu da İsra surəsi 23-cü ayədir. Həmçinin başqa ayədə buyurur ki: "Vəbudullaha və lə tüşriku bihi şeyə." Allaha ibadət edin və ona heç bir şeyi şərik qoşmayın. Bu, Nisa surəsi 36-cı ayədir. Bütün bu ayələr və bunun anlamında olan başqa ayələr göstərir ki, bütün peyğəmbərlər hamısı öz qövmlərini dəvət edirdilər yalnız Lə iləhə illallah kəlməsinə. Yəni, bu kəlməni anladırdılar ki, öyrədirdilər öz ümmətlərinə ki, Allahdan başqa ibadətə layiq məbud yoxdur. Yəni, bu kəlməni anladırdılar, başa salırdılar nə ilə? Çəkdikləri məsələlərlə. Yəni, məsələn, ki, Allaha ibadət edin. Niyə görə? Çünki ondan başqasının Rəbbiniz yoxdur. Rəbb sözünə anlam gətirir. Yəni, ruzu vermək, yaratmaq, işləri idarə etmək və s. Yəni, bu mənanı onlara nə edirdilər? Açıqlayırdılar. Və həmçində başqa mənalarda onların anlayacaqları tərzdə bu kəlmənin mənasını çatdırırdılar. Yəni, oturub onlara cahil bir topluma yığıb başlamırlar ki, məsələn, Allah'ın 7 şərti var. Xeyr, hər insana öz mövqeyinə uyğun və öz məqamına uyğun dəvət edirdilər. Necə ki, məsələn, Peyğəmbər s.ə.v. biz inşallah qarşı gələcək hədislərdə məsələn, kimsə əgər bir şübhə oyanırdısa onun ətrafında, Peyğəmbər s.ə.v. bir hədis deyirdi və orada Lə iləhə illəh ancaq şübhə haqqında olan, yəni yəqinlik haqqında, şübhənin əksi olan yəqinlik haqqında Peyğəmbər s.ə.v. hədis deyir. Yəni, hər, amma Peyğəmbər s.ə.v. heç kəsə oturub öyrətmir ki, sahabələrdən, bax, Lə iləhə illəh 7 dənə şərti var, filan, filan, filan. Amma bu 7 şərt nədən çıxıb? O ümumi hədislərin toplumundan bu 7 şərt gəlib ki, bizə bir hazır bir meyvə kimi gəlib çatıb. Ondan biz bu kəlməni öyrədəndə biz onun 7 şərtini dərhal şərt deyil deyək ki, məsələn bu 7-sini əzbərləməlisən və ya mütləq bu 7-dən bilməlisən. Biz o şərtlərdən birini ona ilk addım kimi öyrətsək, sonra başqa bir şərti, sonra başqa bir şərti artıq nə olacaq? 7-si də tamamlanacaq. Yəni, birbaşa dərhal şərt deyil ki, durub onu biz oturub liniyək, dərs keçək. Bu, düzgün fikir deyil. Bəzən qardaşlar belə deyirlər. Yəni, oturur, əgər görür ki, biraz qəbul edir, deyir ki, otur bura, bax, verir bir dənə vərək, deyir ki, bax, burada bütün şərtlər var. Sən bunların hamısını bir-bir neyilməsən, bənd-bənd, o ucu ona çətin gəlir. O ucu ona görürsən, ürkür, qaçır, deyir, ay, bu elə ağır bir şeydir, çətin bir şeydir və s. Xeyr, insanlara bəsit bir şəkildə, rahat bir şəkildə biz bunu, bu haqqı, bu kəlməni çatdırmalıyıq. Də
Demək, fəaləm ənnəhu la ilə illəh kəlməsinin, yəni Muhammed surəsinin 19-cu ayəsinin davamı budur ki, və istəğfir li zənbikə, öz günahların üçün, və lil müminin və müminlər üçün və müminə qadınlar üçün Allahdan bağışlanma dilə. Və Allahu ya'lamu mutaqallabakum və məthvakum. Allah sizin sonunuzu, aqibətinizi nə olacağını bilir. Bu, Muhammed 19-cu ayədir. Şeyx Abdurrahman Əs-Sadi rahmehullah, İbn Sadi rahmehullah, yəni Şeyx Hüseyminin müəllimi olub, Abdurrahman Əs-Sadi. O Təfsir Sadi var, məşhur kitabdır. Təfsir, hansı rusca tərcümə olunub, Azərbaycan dilində tərcümə ediblər. O kitab, həmin o kitabın müəllifi İbn Sadi rahmehullah deyir ki, "Əl-ilmu la budda fihi min iqrarul qalb." Yəni elmdə, yəni o kəlmə-i şahadətin o elm bilmək mənası ki var, orada mütləq qəlbin təsdiqi olmalıdır. Qəlbin təsdiqi olmalıdır. Yəni oturub ləllə kəlməsi elm deyəndə oturub o gözləməli ki, qoy mən bu kəlməni deyim, sonra oturum başlayım oxumağa bir il, yarım il ki mən elmim olsun ki, bu kəlməni qəbul edim. Xeyr. Yəni qəlbində o insan artıq təsdiq eləməlidir, bilməlidir. Bu artıq nədir? Onun həmin o kəlməni deyilən elm mənasıdır. Və həmin o elmin tamamı, elmin o, həmin o ondan tələb olunan qəlbin olan o yəqinliyin tamamı odur ki, o insan əməllərində onun tələb etdiyi mənanı göstərsin. Yəni məsələn, əgər bir insan la ilahə illallah kəlməsi deyirsə, o elm varsa artıq, yəni onu artıq qəlbində iqrar edibsə, onu tam yəqinliklə qəbul edibsə, artıq o kəlməyə zidd olan əməl etməməlidir. O kəlməyə zidd olan əməl etməməlidir. Və bu elm, hansı ki haqqında danışdıq, bu hər bir müsəlmana fərzdir. Yəni fərd ayındır. Bu hər bir müsəlman bu elmi, yəni bu mənanı dərk etməli, anlamalıdır və anlatmalıdır. Və Şeyx Abdurrahman ibn Sadi rahmehullah biraz danışandan sonra buyurur ki, Lə iləhə illallah kəlməsinin, yəni insan necə dərk eləməlidir ki, həqiqətən, yəni necə bilməlidir ki, Allahdan başqa ibadətə layiq haqq məbud yoxdur. Yəni bunu insan bilməlidir. Bəs yaxşı, bunu necə başa düşməlidir insan? Yəni sən necə deməlisən, nə deməlisən o adama ki, o insan bu mənanı anlasın. Yəni biz elm deyəndə, bu kəlmənin mənası elm deyəndə, yəni burada başqa elm nəzərdə tutulmur. Burada sadəcə sırf Allah Subhanahu taala haqqında olan elmdən gedir ki, o la ilaha illallah kəlməsinin mənasına uyğun gəlsin. Və şeyx burada səbəblər gətirir ki, insan hansı səbəblərdən istifadə edə bilər ki, bu elmi, yəni bu kəlmənin mənasını düzgün anlasın. Ən böyük səbəb odur ki, Allah Subhanahu taala ad və sifətlərini dərk eləmək və o haqda düşünmək. Ən birinci, Allahın ad və sifətlərini bilmək, dərk etmək və bu haqda düşünmək. Yəni, biz Ər-Rəhmən deyəndə, biz bu ad haqqında bilmək ki, nə deməkdir, onun mənası nədir və bu haqda düşünməliyik. Və Ət-Təvvab, Ər-Rəzaq, Ər-Ğafur, Ər-Rəhim, Əl-Vahhab və s. ilaxır. Bütün adlar ki, Allah Subhanahu 99 adı və o adlardan irəli gələn sifətlər, bütün bunları bilmək və mənalarını dərk edib anlamaq nədir? Lə iləhə illallah kəlməsini başa düşmək üçün bir səbəbdir. Elə bil ki, məsələn, bir insan əgər xəstədirsə və sən onu dəvət edirsən. Sən onu Allah Subhanahu taala Əş-Şəfi adı haqqında danış məsələn. Və ya Rəhman, Ər-Rəhim olması haqqında danış. Yəni o ayələr, o mənalı haqqında danış və o ayələr haqqında düşün ki, əgər özün ona ehtiyacı varsa, onlar elə bil ki, o münasibətə uyğundur. Yəni şeyx bunu demək istəyir. İkinci yolu isə İnsan dərk eləməlidir ki, Allah Subhanahu taala yaradılışda və idarə etmədə təkdir. Əgər sən bir insana bunu çatdıra bilsən ki, Allah Subhanahu taala yaratmaqda və idarə etmədə təkdir, artıq sən o insana bu kəlmənin elmini, həmin o elm ki, tələb olunur, o mənanı dərk etmək tələb olunur, onu çatdıra biləcəksən. Əgər sən o insana bu deyiləni çatdıra bilməsənsə, yəni əgər o etiraf eləmirsə ki, Allah yaradandır, idarə edən odur, kainatı və s. O insan o kəlməni qəbul eləməyəcək. Ola bilər, sən ona tərs tərs baxarsan, qorxub qəbul edər, yəni dilində deyər, amma qəlbində onu, hansı ki, o qəlbindən təsdiq eləməlidir, onu qəbul eləməyəcək.
onu qəbul eləməsi üçün mütləq normaldır. O insan Allah Subhanahu Taala'nın yaradılışda və idarətində tək olduğunu etiraf etməlidir. Həmçinin üslublardan istifadə etmək olar. Bir insana başa salmaq ki, Allah Subhanahu Taala bütün nemətlər, hansı ki biz onu görürük gözümüzlə və ya görmürük, yəni batini nemətlərdir, daxili nemətlərdir, gözlə görsənməyən nemətlərdir. Dini nemətlər, yəni dinin bizə göndərilməsi, şəriətin göndərilməsi və ya dünyavi başqa nemətlər, bütün bunların hamısının bizə verilməsini, bizə bəxş edən Allah olduğunu çatdırmaq. Yəni bu da üsullardan, vasitələrdən biridir ki, biz o mənanı onlara anladaq. Həmçinin Allah Subhanahu Taala'nın möminlər üçün vəd etdiyi o böyük savabı, o böyük mükafatı çatdırmaq. Yəni, məsələn, sən desən ki, Lə Allah kəlməsini deyə, müqabilində nə olacaq? Müqabilində sən Allahın vəd etdiyi böyük savabı xatırladırsan. Yəni, cənnət vəd edib Allah Subhanahu Taala, cəhənnəm odundan qorunmaq vəd edib, ona dünyada əminamanlıq, ahirətdə xoşbəxtlik. Yəni, bütün bunları eləmək, o insanı çatdırmaq ki, onda bu kəlməyə qarşı istək oyansın. Həmçinin ibadət, Allahdan başqa ibadət olunan məxluqatın vəsifini bilmək və ya çatdırmaq. Məsələn, əgər həmin o insanın, sənin çatdırmaq istədiyin insanın yaşadığı yerdə, əgər insanlara ibadət olunursa, insanların nöqsanlarını ona çatdırmaq. Ki, insan heç vaxt ilah ola bilməz. Yəni, əgər bir insan yatırsa, durursa, su başına gedirsə, gəlirsə, bu insan necə ilah ola bilər? Və ya xəstələndə özünə şəfa verə bilmirdisə, düzdür, onun variantını tapıblar ki, özlərinə düşmür onların. Ancaq, təbii ki, bu nədir? Bu, ağla batmayan bir şeydir. Yəni, deyirlər ki, deyirsən, bizə filan kəs niyə görə bəs özünə şəfa verə bilmədi, əgər əli şəfalı idisə, deyir ki, o özünə deyir, düşmür, deyir. Özünə düşməzə başqalarına düşür. Yəni, o, necə deyərlər? O, deyir, aləmin bəzən özü lüt gəzər. Onun kimi bir şeydir ki, bu nədir? Məntiqə sığmayan bir şeydir. Yəni, hamıya fayda verən özü faydalanmır. Necə ola bilər bu? Və Allah Taala buyurur ki, haqqı bilib qəbul edəməyənlər üçün ki, və ya haqqı bilib faydalanmayanlar üçün ki, kəmətəlil himəri yəhmələ əsfara. Elə bir ki, eşşəkdir, yük daşıram, özü faydalanmır. Yəni, yük, belində yük daşıyırsan, ola bilərsən kitab daşırsın eşşəyin belində. Amma eşşəyin qədrini bilmir axı. Bilmir orada nədir. Və yeri düşsə, tapdalayacaq, əzizi dağıdacaq, neyəcək? Yəni, faydalanmayacaq. Yəni, insanlara onu çatdırmaq lazımdır ki, həmin o ibadət etdiyiniz o məxluqlar ki var, onlar hamısı nədir? Onlar hamısı nöqsanlıdır, onlar hamısı naqisdir. Məsələn, xristiyanlar İsa aleyhissalama ibadət edirlər və ya Məryəm aleyhissalama ibadət edirlər. Onların ibadət etmələrinin səbəbi nədir? Səbəb odur ki, onlar İsa Peyğəmbəri insan kimi qəbul eləmirlər. Sən İsa Peyğəmbərinin insan olduğunu onlara çatdırsan, dərk elətdirə bilsən, o artıq ona ibadət eləməz. Çünki onlar İsa Peyğəmbəri elə qələmə verirlər ki, Allahın oğludur. Amma əslində, İsa Peyğəmbər nə idi? İsa Peyğəmbər, İsa aleyhissalam, adi bir insan idi. Yəni, biz onu sadə bir üslubla, hansı insana ki, onlara gəlmək şübhə düşür. Məsələn, bizim Azərbaycanda da bugün xristiyanlığa dəvət çoxdur. Yəni, biz belə məqamlarda olanda, yəni Şeyx Abdurrahman Sadinin o dediyi o faydalı bir məqamda, bax, budur ki, o ibadət olunanların vəsfini insanlara çatdırmaq və o haqda öyrənmək, bilmək. Bilmək yaxşıdır ki, məsəl üçün, məsələn, əvvəl Yunanlar ilahlara ibadət edirdilər, hər suyu, nə bilim, yağışın və s. Məsələn, hər əsəm bir ilah var idi, günəşin, qəzəbin, nə bilim, sevginin və s. Bunlar nə idamsı? Bunları bilmək yaxşıdır ki, insanlara haradasa lazım olanda çatdırasan. Təbii ki, hər kəsi bilməyə vacib deyil, amma müəyyən bir insan hansı ki, ünsiyyəti çox olur və ya ola bilər, bu kimi şeyləri öyrənməyi faydalı olar ki, dəvətində istifadə edə bilsin. Həmçinin bütün səmavi kitabların eyni mənanı deməsi. Yəni, məsələn, əgər bir insan, sən onu çatdırmaq istəsənsə, sən Lə İlahə kəlməsinin bütün dinlərdə olduğunu onu çatdıra bilərsən. Bu nə olar? Onun üçün bir təkan olar, onun üçün bir dəstək olar ki, o bu kəlməni olduğu kimi qəbul etsin. Həmçinin
yəni deyə bilərik ki, bütün peyğəmbərlər, yəni məxluqatın ən şərəfli insanları, insanların ən şərəfli olan məxluqları, yəni peyğəmbərlər, elçilər, həmçinin salih əməl olan insanlar və bütün bunlar hamısı, bütün bunlar, bu şəxsiyyətlər hamısını şahidi ediblər ki, Lə iləhə illəh kəlməsi, yəni Allahdan başqa ibadətə haqq məbudun olmadığına şahidlik ediblər. Bunun deyilməyi, məsələn, biz açıb Ərəb surəsindən, Ərəb surəsindən ayələr oxusaq bir adama ki, bax, məsələn, filan peyğəmbər, filan peyğəmbər, filan peyğəmbər öz qövmünə belə dedi, belə nəsiyyət elədi, bu kəlməni tövsiyə elədi, bu artıq nədir? Bu artıq bizim o insanlara, o kəlməni sevdirməyimizə bir vasitədir. Həmçinin, həmçinin biz çatdıra bilərik insanlara ki, Allah subhanahu taala gör necə yaradılıb, necə xalq edib ki, necə incəliklə yaradıb, məsələn, adi bir qarışqanı misal çəkmək olar. Adi bir qarışqanı, Allah subhanahu taala gör onu necə incəliklə, necə dəqiqliklə yaradıb. Yəni, bu cür dəqiqliklə yaradan, bu cür incəliklə ona həyat verən, dilsiz, ağılsız bir qarışqaya, o cür padişahlıq qurmağı öyrədən Allah subhanahu taala, əgər bunu qadirdirsə, bunu yaradıbsa, biz ona necə lə iləhə illəllah kəlməsini ixlasla, ilimlə, sidqlə, məhəbbətlə və s. laxır deməyək. Və bunu insanlara çatdırıb demək lazım və bunun üçün də müxtəlif üsullar var. Bəzi kitablar var və ya bəzi səsli dərslər var və s. O materiallardan istifadə edib hər bir insan bunları bilməlidir. Yəni, niyə görə bunlar deyilir? Çünki bu kəlmə əsasdır. Dinimizin əsasını birinci təşkil edən bu kəlmədir. Bu kəlməni biz öyrənib, öyrətməliyik. Və öyrədəndə də biz nə qədər çox oxusaq, nə qədər çox bilsək, biz o qədər mülayim olacaq. İnsan nə vaxt sərt olur? İnsan o vaxt sərt olur ki, elmdən, oxumaqdan və ya elmdən çatdırmaqdan uzaq olur. Görürsən, bir dəfə, iki dəfə deyir, qəbul eləməyəndə əsəbləşir. Amma o gedib oxuyanda, Ərəb surəsini oxuyanda, görəndə ki, məsələn, filan peyğəmbər nə qədər dəvət etdi, qəbul eləmədilər. Filan peyğəmbər dəvət etdi, qəbul eləmədilər, qövmə həlak oldu. Yəni, bunları oxuyanda insan nə edir? Oxuyanda həm öyrənir, misal çəkmək üçün, stat gətirmək üçün, həmçinin də özünə təsəlli tapır, özünə rahatçılıq tapır. Və Şeyx Abdurrahman Səidində gətirdiyi bu 9 daha doğrusu 8 yəni üsul və başqa üsullar da var, hansı ki insan özü fikirləşə bilər və ya münasib bir hala düşə bilər ki, insan ondan istifadə edə bilər. Əsas odur ki, sən o kəlməni o insana sevdirəsən, ona çatdıra biləsən, onu o insana anlata biləsən. Əgər sən bu üsullardan istifadə edib o kəlməni ona çatdırsan, o kəlməni artıq o insan anlayacaq. O kəlməni o anlasa, qəlbində o kəlmə yer tapsa, artıq bu nədir? Bu lə iləhə illəllah kəlməsinin elm şərtidir. Lə iləhə illəllah kəlməsinin elm şərtidir. Yəni elm budur. Lə iləhə illəllah elmi deyəndə elm budur ki, bu kəlməni o insan anlasın. Bu kəlməni insan dərk eləsin və qəlbində o kəlməyə yer eləsin. Yəni o kəlmə onun qəlbində artıq nəyisin? Bir kürsü qoyub otursun onun üzərində. Sonra Əbdurrahman Sadr Rəhmanov buyurur ki, əgər bu səbəblərlə deyir ki, çünki bu səbəbləri gətirir səbəb kimi, deyir ona görə ki, əgər bir insanın qəlbində iman elmlə bərabər oturarsa, artıq o tərpənməz bir dağ kimi olar. Yəni necə ki, dağ yerindən oynamaz, tərpənməz, sabit olar, möhkəm olar, o insan da o cür sabit olar. Yəni heç bir şübhə, heç bir əsən küləh və meh o insanı yerindən oynada bilməz. Yəni o imanını onun tərpədə bilməz. Niyə görə? Çünki o Kör-körana yox, o elmdən iman gətirib. Və həmin o ayədə, Muhammed Suresi 19-cu ayəsində olan birinci fayda ayədən odur ki, Lə iləhə illəllah kəlməsinin yəni, ehtiva etdiyi elmə, mənaya iman gətirmək. Yəni, birincisi budur. İkincisi isə odur ki, bir yaxud toxunduğumuz məsələ, ayədə deyilən möminlər mömin kişi və qadınlar üçün bağışlanma diləmək, mömin kişi və qadınlar üçün bağışlanma diləmək bütün hər bir kəsə aiddir, yəni şamildir. Yəni o kəslərə ki, onlar lə iləhə illəllah kəlməsini o şəriətin qəbul elədiyi formada deyirlər, onların hamısına aiddir bu kəlmə.
Yəni bu istiğfar, bu bağışlanma, çünki mömin deyəndə və ya möminlər deyəndə və ya Allah təala bu ki, ya yuhalladina amanu, bura hamı daxildir. Bura həm müsəlman, həm də mömin. Yəni həm imanda zəif olan, həmçinin imanda güclü olan və imanında lap güclü olanlar. Bunlar hamı sonra daxildir. Yəni iman deyəndə ümumən bütün hamı daxildir. Amma deyəndə bu müsəlmandır, bu isə mömindir, artıq nədir? Burada dərəcə fərqi qoyuldu. Ayədə deyir ki, möminlər, mömin kişi və qadınlar üçün bağışlanma dilər. Bu da asi olan müsəlmanlar üçün bağışlanma diləməkdir. Yəni, məsələn, əgər bir insan kəlmə şahidi deyirsə və sonra deyir ki, məsələn, ola bilər zina eləsin və ya içki içsin və ya hər hansı bir, başqa böyük bir günah eləsin, o insanlar üçün Allahdan bağışlanma diləmək olar. Əhlüsünnə və cəmaatın etiqadına görə belə insanlar üçün, yəni böyük günah sahibləri üçün Allahdan bağışlanma diləmək olar. İmam Əhməd rəhiməhullah buyurur ki: "Mən mətə min əhlil qibləti muvahhidan yusalla alayhi və yustəğfar." Qiblə əhlindən kim tövhid üzərində ölərsə, onun üçün namaz qılınar, yəni cənazə namazı qılınar və Allahdan bağışlanma dilənər. وَلَا يُحْجَبْ عَنُهُ الْاِسْتِغْفَارِ وَلَا تُتْرَكُ السَّلَاتَ عَلَيْهِ لِذَنْ مِنْ اَذْنَبَهُ Etdiyi günahlara görə onun üçün nə bağışlama diləməkdən imtina eləmək olmaz, nə də onun üçün namaz qılmaqdan imtina eləmək olmaz. Yəni, cənazə namaz qılmaqdan imtina eləmək olmaz. Niyə görə? Çünki o artıq nəyib? O artıq kəlmə şahidi deyib. Sağiran kənə o kəbiran əmərəhullahu tealə. Yəni, Allah subhanət Allahın əmr etdiyi və qadan etdiyi böyük və ya kiçik fərqi yoxdur. Ola bilər böyük günah eləyib və ya kiçik günah eləyib. Və ya ola bilər böyük əmri tərk edib və ya kiçik əmri tərk edib. Fərqi yoxdur. Əgər asiliyi varsa, asiliyi varsa, asilərdən olubsa da onun üçün bağışlanma diləmək və cənazə namazı qılmaq fərdü kifayədir. Yəni müəyyən bir qrupun üzərinə borcdur. Bu usul usulun kitabında İmam Əhmədin dediyi sözlərdir. Həmçinin müəllif rahmetullah Ubeydül Cəbir hafizahullah buyurur ki, bu əhlüsünnə və cemaatın böyük günah sahibləri haqqında etiqadıdır. Böyük günah sahibləri haqqında etiqad. Məsələn, bugünkü gündə biz mən dəfələrlə şahid olmuşam ki, bəzi qardaşlar o dinə, şəriətə olan o təəssüb keçdiyindən və ya sevgisindən dolayı görürsən, əgər görür ki, məsələn bir insan içki içir və ya bir insan nəsə bir axmaq bir iş görürsə, dərhal ona nə edir? Ona dərhal hökm kəsir. Ki Allah onu lənət eləsin və ya Allah onu belə-belə başlayır, nəyini ancaq qarğış eləməyə, lənət oxumağa və s. Və ya başlayır onu təkfir eləməyə. Hansı ki, zahirən götürüb, ona artıq nə edir, hökumət tətbiq edir, bu təbii ki, xətadır. Bu, ən böyük xətalardandır. Bugünkü gündə bu həm bizim Azərbaycanda, həm də başqa ölkələrdə çox yayılıb. Müsəlman ölkələrində və ya qeyri-müsəlman ölkələrində bu məsələ çox yayılıb. Yəni, bu xətadır. Niyə görə? Çünki Əhlüsünnə və cəmaat belə eləməzdi. Əhlüsünnə və cəmaat belə eləməzdi. Hətta hədislərin birində gəlir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm yanında Bədir döyüşündən sonra ki, Əbu Cəhl ölür. O, bəzi müsəlmanlar, Əbu Cəhl bilirsiniz də kim idi? Əbu Cəhl Peyğəmbər sallallahu əleyhi və səlləmin dəvətinin başlayandan ona qarşı olan ən böyük düşmənlərdən idi. Və ən qəddar düşmənlərdən idi. Hətta Peyğəmbər sallallahu əleyhi və səlləm namaz qılanda gətirib dəvənin çalatını o qarnını, bağırsağını və s. çeşitli formada onun belinə atırdı səcdə edəndə. Yəni, o dərəcədə Peyğəmbər sallallahu əleyhi və səlləm əziyyət verirdi. Hara gedirsə, onun qabağını kəsirdi. Bədir döyüşündə həlak olanda Əbu Cəhil, bəzi müsəlmanlar başladılar onun dalınca lənət oxumağa. Yəni, söyməyə, lənətləməyə və s. və s. Hamısı nəydən? O acıqlarını çıxmaq üçün, o ebi ki, emosiyalarını boşaltmaq üçün. Peyğəmbər sallallahu əleyhi və səlləm dedi ki, ölənlərin dalınca danışmayın. Onlar artıq ölüblər, Allah subhanahu artıq onları mühakimə edir. Yəni, onların söyməyə, lənətləmək və s. bu faydasız bir şeydir. Hətta Peyğəmbər sallallahu əleyhi və səlləm, baxın, İslamın ən böyük düşməni Əbu Cəhəl üçün deyir. Və hədis səhihdir. Əbu Cəhəl üçün Peyğəmbər sallallahu əleyhi və səlləm belə deyir. O ki, qaldı Əbu Cəhəl kimi olmayan, isə onun, belə deyir, pislikdə onun dırnağına çata bilməyən insanlar üçün o cür dərhal tələsmək və ya bəddua və ya vəsəl vəsəl ilaxır şeylənmək, bunlar təbii ki, hamısı nədir? Bunlar səbirsizlikdir. Müsəlman, xüsusən də tövhid əhli, səbirli olmalıdır, təmkinli olmalıdır, mərhəmətli olmalıdır. Niyə görə? Çünki əgər o Allahın mərhəmətini tamamilə dərk edibsə, tamamilə dərk edibsə, Allah subhanahu wa ta'ala, yəni,
elə bir insanı cəhənnəmdən çıxacaq, ən axırıncı çıxacaq cəhənnəmdən. Yəni görün bu insan nə qədər günah olub ki, cəhənnəmdən ən axırıncı çıxır. Onu kim çıxardır? Onu Allah Subhanahu çıxardır öz mərhəməti ilə. Öz mərhəməti ilə çıxardır. Əməllərinə görə bəlkə yenə də qalır cəhənnəmdə. Amma Allah Subhanahu öz mərhəməti ilə, öz rəhmi ilə o insanı cəhənnəmdən çıxardır. Yəni Allah Subhanahu o qədər mərhəmətlidir. Əgər biz lə iləhə illəllah kəlməsini deyiriksə, o mərhəmətdən biz də pay götürməliyik. O mərhəmətdən biz də pay götürməliyik. Niyə görə? Çünki Allahın bəndələri, sevimli mömin bəndələri Allah Subhanahu Taala'nın o sifətləri ki var, o sifətlərə layiq olmalıdırlar. O sifətlərdən biri də mərhəmətli mülayimlik. Necə ki peyğəmbərimiz sallallahu əleyhi və səlləm olmuşdur, o cür olmaq lazımdır. Həmçinin götürdüyümüz o ayələrdən birində Allah Subhanahu buyurur ki: "İllə mən şahidə bil haqqı və hum ya'lemun." Haqqa şahidlik edib haqqa şahidlik edənlərdən başqa o kəslər ki haqqı, yəni lə iləhə illəllah kəlməsini bilərlər. O kəlmə haqqında həmin ayə haqqında, yəni Zuxruf 86-cı ayə haqqında Şeyx Abdurrahman Əs-Sadi rəhməhullah buyurur ki: "Əynə təqbilisənihi muqirran bi qalbihi, alimən bimə şəhidə bihi." Yəni ayədə deyilən o şahidlik etmək, yəni kəlmə şahadəti demək, onu dil ilə demək, qəlbində iqrar etmək və şahidlik etdiyini bilmək. Yəni nəyə şahidlik etdiyini bilmək. Yəni insan əgər kəlmə şahadət deyirsə, ondan sonra soruşsan ki, sən nəyə şahadət verirsən? Nəyə şahadət verirsən? O da artıq deyir ki, mən şahadət verirəm ki, həqiqətən də Allahdan başqa ibadətə layiq haqq olan məbud yoxdur. İbadətə, itayətə, yaratmaqda və s. və s. bütün hər bir şeydə tək olan Allah Subhanahu Taala'dır. Yəni nədir? Artıq onun elmi nəyə şahidi verməkdir. Və ayədə deyilən illə mən şəhidə bil haqqı, yəni haqqa şahidlik verənlərdən başqa, burada haqq deyəndə haqq deyil, niyə görə haqq deyilib? Ona görə haqq deyilib ki, yəni haqqa şahadətə haqqı ilə verməlidir. Yəni burada münafiqlərin, ikiyüzlü insanların yəni şahadəti və kimisə qorxudan nəsə bir şey eləməyi, bunlar hamısı nə olur? İstisna olur. Yəni haqqa haqq ilə şahadət verməlidir. Yəni haqq həqiqi şahidliyi verməlidir və onun şahadəti Allah Subhanahu təkliyinə, peyğəmbərin risalətinə və onların buyurduqlarının hamısının haqq olmağına şahadət verməlidir. Yəni bu həmin o bilhaq sözünün təfsiridir ki, yəni bilhaq deyəndə haqqa haqq ilə şahadət verməkdir. Buxari və Müslim rahmehullah Ubadə ibn Samit-dən rivayət edirlər ki, Peyğəmbər sallallahu əleyhi və səlləm buyurub ki: "Mən şəhidə en la ilaha illallah vahdehu la şərikə lehu və en Muhammedan abduhu və rasuluhu və en İsa abdullah və rasuluhu və kəlmətuhu alqaha ila Məryəmə və ruhun minhu və cənnətu haqqun və nar haqqun adxalahu Allahul cənnətə alə mə kana min al-amali." Buxari və Müslim rahmehullah Ubadə ibn Samit-dən rivayət edirlər ki, Peyğəmbər sallallahu əleyhi və səlləm buyurub ki, kim la ilahə illallah kəlməsinə, ondan əlavə vahdəhu la şərikə lehu, onun tək olub heç bir şəriki olmadığına və Muhammedin Allahın qulu və elçisi olduğuna və İsa peyğəmbərin Allahın qulu və elçisi olduğuna, eyni zamanda Məryəmə üfürdüyü ruh olduğuna şahadət verərsə, cənnətin və cəhənnəmin haqq olduğunu etiraf edərsə, yəni şahidi edərsə, adxalahullahul cənnə alə məkən minəl əməl, etdiyi əməllərin dərəcəsinə görə, miqdarına görə Allah Subhanahu onu cənnətə daxil edər. Yəni əşhədu an la ilahə illallah və əşhədu anna Muhammedən abduhu və rasuluhu və ya əşhədu an la ilahə illallah vahdəhu la şərikə lehu və əşhədu anna Muhammedən abduhu və rasuluhu. Bu kəlmə, deyib ki, kəlmə şəhadət Allahın şəriki olmadığını şahidi etmək, Muhammed Peyğəmbərin elçiliyini, peyğəmbərliyini qəbul etmək və həmçinin Peyğəmbərin vaxtında yayılan böyük bir şübhənin rəddi, yəni İsa Aleyhisselamın Allahın qulu və elçisi olduğunu etiraf etmək, yəni onun ilah deyil, bir Allah deyil və ya Allahın oğlu deyil, Allahla birlikdə onun payı olmadığını və s. və s. bu kimi xristiyanların gətirdiyi şübhələri inkar etmək
onun sadəcə Allahın bir bəndəsi və Məryəmə göndərilən bir ruh olduğunu etiraf etmək, cənnət və cəhənnəmin haqq olduğunu etiraf etmək, bütün bunları eləmək nədir? Səbəbdir ki, Allah subhanət hələ onu cənnətə daxil etsin. Və etsin sonunda Peyğəmbər bu ki, alə məkən minəl əməl, yəni etdiyi əməllərin müqabilində. Yəni, əgər əməlləri az olacaqsa, əməlləri az olacaqsa, az olacaq. Yəni, cənnətə gec girəcək. Yox, əgər əməlləri çox olarsa, cənnətə tez girəcək. Amma nə vaxtsa cənnətə girəcək. Nə vaxt isə cənnətə girəcək. Bu rəvayət Buxarıda və Müslimdə qeyd olunub. Həmçinin Müslim rahimehullah Cabir ibn Abdullahdan rəvayət edir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm buyurub ki: "Mən laqiyallaha la yushriku bihi şeyən daxala cənnə." Kim Allah ilə qarşılaşarkən Allaha heç bir şərik qoşmamış Allahın huzuruna gələrsə, o cənnətə daxil olar. "O mən laqiyahu yushriku bihi şeyən daxala nar." Kim Allahın huzuruna gələndə ona şərik qoşmuş kimi, ona bir şey şərik qoşmuş kimi gələrsə, o insan cəhənnəmə daxil olar. Bu hədis də Müslimdə və Əhməddə rəvayət olunub. Bu qeyd elədiyimiz iki hədisdə iki məsələ var. Birinci, tövhid üzərində ölən insanların cənnətə daxil olacaqlarına dair vəd var. Yəni, kim əgər tövhid kəlməsi üzərində ölərsə, hətta nə qədər müddət əzab çəksə belə, amma əgər tövhid üzərində ölübsə, Allah şərik qoşmayıbsa, o insan nə vaxtsa cənnətə daxil olacaq. Bu, Allah subhanətənin vədidir, Peyğəmbərin dili ilə. İkincisi isə, əvvəldə qeyd etdiyimiz kimi, böyük günah sahibi iman dairəsindən kənara çıxmır. Yəni, böyük günah edən insan iman adından uzaqlaşmır. Yəni, onda iman qalmış sayılır. Və bu hədisdə Əhlüsünnə və Cəmaatın etiqadına açıq-açıq sübut var. Yəni, Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, kim o cənnət və cəhənnəmin haqq olduğunu etiraf edərsə, ora qədər hədis. Sonra bir ki, Allah da onu cənnətə daxil edər etdiyi əməllərin müqabilində, etdiyi əməllərin miqdarında. Yəni, nə deməkdir? Əgər böyük günahlar edərsə, amma yenə də nə vaxtsa cənnətə girəcək. Aydındır. Yəni, o, əgər cənnətə girirsə, demək ki, o iman dairəsindən kənara çıxmayıb. Yəni, müsəlman sayılır hələ ki. Və Ənəs ibn Malik radiyallahu anhu buyurur ki, Peyğəmbər sallallahu aleyhi ve sellem buyurub ki, mən salla salatənə və staqbələ qiblətənə, kim bizimlə namaz qılar, yəni bizim namazımızı qılarsa və qibləmizə tərəf yönələrsə və akələdə bihətənə və bizim kəsdiklərimizi yiyərsə, fədərikəl müslim, o insan müsəlmandır, əllədi ləhu zimmətullahi və zimməti rasulillah. O insan müsəlmandır, o müsəlman ki, onu Allahın və Peyğəmbərinin zimməti vardır, yəni zəmanəti vardır, qarantiyası vardır ki, ona toxunulmayacaq. Fələ təxfirullaha fi zimmətihi. Allah subhanət halənin verdiyi əhdi, yəni o verdiyi zamini, zamin ki, durur Allah subhanət halə belə insanlar üçün, bir, o zaminliyi körləməyin. Yəni kim lə iləhə illəllah kəlməsini deyirsə, cəmaatdan ayrılmayıbsa, uzaqlaşmıbsa və s. onun haqqları, hüquqları müsəlman kimi qorunmaqdadır. Bu rəvayəti Buxari rəvayət etmişdir. Hədisi Buxari rəvayət edib. Demək ki, birinci elm şərti haqqında bu qədər. İkinci şərti isə ləhələh kəlməsinin nə idi? Elm, sonra yəqinlik. İkinci şərt isə yəqinlikdir. Yaxşı, indi sual olunur. Birinci şərtdən nə anladınız? Yəni, birinci şərt ki, vay idi, elm şərti. Elm şərtinə nə anladınız? O kəlməni bilmək də elmin olmaq kəlmaqdır. Bəli, yəni nəyi rədd edib, nəyi qəbul etmək, onu bilmək, onu dərk etmək, bu kəlməni sənə də çatdıranda bu kəlməni o insandan nə eləməsən, onun mənasını çatdırmasın, yox, onu dərk eləsin o mənasını. Yəni, bu kəlmənin mənasını insan bilərsə artıq nə olar, bu kəlmənin haqqına qovuşmuş olar. İkinci şərt isə, elmdən sonra, yəni o insan onu dərk elədi. İnsan dərk elədi. Amma ola bilər, insan şübhədə qalsın. Deyir ki, hər ehtimala qarşı qəbul edeyim də, mənə nə gedir?
qəbul edeyim, etiraf edeyim, amma şübhə var. Yəni yəqinlik yoxdur. Deyil, bəlkə xristiyanlar düz deyir. Və ya bəlkə yahudlarda qalan din daha doğrudur. İndiki şəriət daha doğrudur. Və ya xristiyanlardakı daha doğrudur. Və ya o gün gəzirdim şəhərdə bir dənə kitab verdilər Buddadan. Bəlkə o daha doğrudur. Yəni nə qalır? İnsanda şübhə qalır. O şübhəni qaldırmaq lazımdır. Əgər bir insan şübhədə qalırsa, onun halı çox təhlükəlidir. Yəni, belə insan heç vaxt yaşamır. Yəni, belə yaşamır. Gedir, ya o yana, ya bu yana. Yəni, bu, belə qalsa da müvəqqəti qalacaq. Yəni, ya o yana, ya bu yana bir tərəfə meyillənməlidir. Yəni, yəqinlik deyəndə, bax, bu məqamın yəqinliyidir. Yəni, əgər anladı, dərk elədi. İndi onun nə lazımdır? Onun lazımdır ki, yəqin olsun, əmin olsun. Əmin olsun. Necə ki, əgər bir insan, məsələn, onu divara dirirsən ki, sən bunu eləmsən, deyir ki, əgər eləməyibsə, həqiqətən, yəqindir ki, bu eləməyib, onda deyir ki, o, mən eləməmişəm. Üz gözündən görürsən ki, bu həqiqətən nədir, bu belə bir şey eləməyib. Amma o insan ki, şübhədə, tərəddüddədir, görürsən ki, biraz sıxışdırandan sonra nə olur? Uca başlayır laxlamağa. Aydındır. Yəni, elə bir ki, motoru tökülmüş maşını yüksək sürətlə sürürsən nə olur? 180 keçəndən sonra və ya 160 keçəndən sonra nə olur? Yatanlar oyanır. Elə deyil. Və bugünkü dərsimiz inşallah bu qədər. Yerdə qalan şərtləri isə inşallah qarşıdakı günlərdə inşallah bir dərs inşallah edəyərik və həmin dərsimizlə davam etdirərik və 7 şərtin hamısını bu şəkildə öyrənəyik. Subhanak Allahumma və bihamdik, إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم